Salamlar, saygılar, aziz milletimiz, aziz halkımız, o tayımız, bu tayımız, Qarabağımız, Urmumuz, günleri yeni bir programla xidmətinizə gəlmişik. Ay düşdür Yahya ilə bir İranın arasında neler baş verir, nə hadisələr gedir. Siyavuş Noruzov Azərbaycan deputatlarından dedi ki, biz İran hakimiyyətinin qarşısında dayanacağıq və əgər müharibə baş verərsə, mən də bu müharibənin qarşısında silah götürüb İran hakimiyyətinə qarşı döyüşməcə hazıram. Bunun arxasında nələr yatıbdır? Niyə belə olaylar baş verir? İran hakimiyyəti bir dənə Şiə dövlətindən niyə belə sərt yanaşır və sərt hərəkətlər yaradır? Bununla bağlı Cənab Ağayı Düşdür Yahyayını dəvət eləmişik. Ay Düşdür Yahyayı bu haqda öz təhlilin, öz analizin verəcək. Lazım deyir Ay Düşdür Yahyayını sizə tanıtdıraq. Uzun zamanlar bizim verilişlerimizde həmişə hazır olublar və bu gərginliyin xüsusunda da öz fikirlərin, öz düşüncələrin ortaya qoyacaqlar. Ay Düşdür, xoş gəlibsiniz. Hər halda bizim dəvətimizi qəbul etdiyiniz üçün sizə öz minnətdarlığımı bildirirəm. Teşekkür ederim Cənab Süleymanım. Mən də sizdən minnətdarlığımı sizə bildirirəm ki, belə bir fürsəti mənə verirsiniz ki, öz millətimizlə, özümüzlə, yəni özümüzlə danışaq, özümüzlə hesablaşaq, özümüzlə özümüz üçün bəzi bilgiləri paylaşaq. Çox teşekkür edirəm. Çok güzel bir mukaddeme buyurdunuz. Eğer icazı verirse de ben buna idame veririm. Buyurun, Ay Düşdür, buyurun. Bak, çok hassas bir noktadayız. Yani çok savaştan zaten söhbet edirlər. Ben önce her şeyden qabaq size bunu bildirmek istedim ki, ben savaş olacağını hiç zannedemirəm. Niye zannedemirəm? Çünkü İran'da bu cesaret yoktu zaten İran'ın ekonomisi. Biraz ucadan danışa elə bil, səsin biraz yavaş gelir. İran'ın ekonomisi, İran'ın yapısı, İran'ın şəraiti bir müharibə için hazır değil zaten. Belə bir müharibə. Daxildə gedən olaylar. Bəli, olaylardan dolayı zaten bilirsiniz ki, bir müharibənin qabağı aparılması için güclü bir iqtisad lazımdır. Güclü bir qudretli bir iqtisad lazımdır ki, müharibəni eləyə bilsin, qabağa aparsın. Hər hangi bir belə bir şey, belə bir vəziyyət İranda görülmür. Amma icazə verirsiniz ki, mən bu Azərbaycanla İran arasında olan hadisəni tarixi açıdan 5-6 dəqiqədə xülasə edib gələk yetişək. Qətən ağayı düşdü, buyurun. Bax, Cənab Süleymanı, Şah zamanı, bilirsiniz ki, 1324 və 25-də Fərqi Demokrat Azərbaycan Milli Hükumət qurdu. Milli Hükumət də yıxıldıqdan sonra Milli Hükumətin başçıları və bir çox adamı Otaya qaçdı və Azərbaycanda fəaliyyətlərə başladı. Orada fəaliyyətlərə başlayəndə qazetlərin çıxartdılar, radio çıxartdılar. İran hər zaman Şurəviyə şikayet edirdi ki, siz niye bu Fırqayı Demokratı Azerbaycan'ın faaliyetlerini orada kesmişsiniz, koymuşsunuz, niye radyosunun sesini kesmişsiniz filan Mehmet. Bu her zaman söhbətdi. Hatta Cenab-ı Süleymanı, Şahın oraya gedişinde ilk sualı bu olub ki, Fırqayı Azerbaycan ne edir? Yani bütün Demokrat Azerbaycan'da bəli. Azərbaycan Bakıda nə iş görür, nə edir? Yenə ki, layihəliyib ki, Şurəvi zamanı siz niyə o fırqanın mesela qazetini, Azərbaycan qazetini və ya radiosunun səsini kəsmirsiniz? Bu həmişə sual olub. Hətta şərt qoyub. Biz Şurəviyə yaxınlaşmamız için
Siz Firqi Demokrat Azərbaycanın səsini qısmalısınız. Bu nə hər zaman şah dönəmi istəyib və səbt olubdur. Bəlkə bu ola bilər və ya bəlkə ayrı hadisələr ola bilər ki, kaş ki bu iş olmasaydı, Hizb-i Tude İran ilə Firqi Demokrat Azərbaycanın birləşmə məsələsi ortaya çıxır. 1339-da, 1960-da. Ki bu Firqi Demokrat Azərbaycan ilə Hizb birləşir. Mənə belə gəlir ki, Şurəvi deyir ki, biz baxın ki, Firqi Demokrat Azərbaycanı Hizb-i Tude İranın kontrolünə verdik. Və bilirsiniz də, Hizb-i Tude İranın da mərkəzi Moskovdan Leipzigə daşınır. Yəni Almanya demokratikə daşınır. Yenə başda dedim, kaş ki bu birləşik, bu birləşmə olmasaydı. Biz bu birləşmədən çox-çox Azərbaycan zərərli çıxdı. Bu birləşmədən, yəni Hizb ilə Firqənin birləşməsindən Azərbaycan zərərli çıxdı. Azərbaycanın yaxşı uşaqları, yaxşı oğlanları da Anuşevan İbrahimi kimi dahi insanlar, yaxşı insanlar, hələ dursun siyasət ki, Əfxəm olsun, o olsun, bunlar hamısı nə yazıq ki, rejimi Xumeyni tərəfindən edam olundular. Yəni, Firqi Demokrat Azərbaycanla Hizb-i Tudənin birləşməsi bizim Azərbaycan üçün bir fəlakət oldu. Kaş ki bu birləşmə dedim olmasaydı. Amma ondan sonra nə oldu? Ondan sonra, inqilabdan sonra bilirsiniz, Şurəvi əmələn Xumeyni rejimini himayət edirdi. Dəyişik biçimlərdə himayət edirdi. Həm Hizb-i Tude İran himayət edirdi, həm İttihad Cəmaəti Şurəvi himayət edirdi. Amma Ali Xumeyninin məşhur sözü var idi. Məşhur sözü budur ki, bu inqilab sadir olmalıdır. Amma Ali Süleymanı, hara sadir olmalıdır? Çox həssas bir sualdır. Başda müsəlman məmləkətlərə sadir olmalıdır. Əcibdir. İnqilab-ı İslami sadir olmalıdır. Amma haralara sadir olmalıdır? Müsəlman məmləkətlərə sadir olmalıdır. Elə o gündən bu fitnə başladı. Bu fitnənin sərəncamı, bilirsiniz, İraq ilə 8 illik səmərsiz, 8 illik nəticəsiz bir savaş başladı, bir müharibə başladı. Bir cəng başladı, heç bir nəticə də vermədi. Amma o tərəfdən Azərbaycan içində bunlar bəzi iqdamat elədilər. Məsələn, nə edirdilər? Ay Muhammed Şəbistəri, bilirsiniz, Ay Muhammed Şəbistəri əlan da mövcuddur. Mallalıq partlarını çıxardıb. Çox da böyük ustadlardan biridir. Huzə elməyən ustadlarından biridir. Bunu göndərdilər. Bir istilat cümhuri hayi musəlman neşini ittihadi cəmahiri Şurəviyə ki, orada təbliğat eləsin. Xob, təbiyyidir ki, bu Azərbaycanı da getdi. Bəli, xob, Şurəvi hakimiyyəti olduğu üçün pək pərobal açamırdılar. Yəni, İran da xob, Şurəvi ilə də didişmək istəmirdi. Ona görə çox və da... Və gücü də çatmazdı o zaman. Əli də çox orada açıq dəyirdi. Ta gəldi yetişdi 1991-ə, 1370-ə, 1370-də Şurəvi dağıldı. Şurəvi dağılanda xub, neçə cümhuriyyət müstəqil, əz cümlə Cumhuriyyə Azərbaycan müstəqil bir dövlət oldu. Cumhuriyyə Azərbaycan müstəqil olandan sonra İranın təməyi ora artdı. Söhbət bu oldu ki, Azərbaycan 2000-ci dünya şiə məmləkətidir. Xub, təbiidir ki, Ay Süleymani, Şurəvi nizamı yıxılandan sonra bir teydad Azərbaycanın özündə də belə İslam üçün, müsəlmanlıq üçün, hətta bəlkə İslam Cumhuriyyəti üçün bir təlaşa başladılar. Yəni, niyyətləri buydu ki, İrana bənzər bir İslam Cumhuriyyəti qursunlar. Ona görə orada da bir kıpırdanmalar, orada da bir canlanmalar müsəlmanlar arasında başladı. Və İrana yaxınlıq oldu, bəzi gəlib getmələr oldu. Ondan sonra İran fitnəsini belə başladı ki, bir, xub, Şurəvi yıxılıb. Şurəvi yıxılandan sonra taza nizam hələ oturana qədər burada kaos gedir. Yəni, burada yoxsulluq var, fəlakət var. Bunların hamısından mən faydalanməliyəm. Necə faydalanməliyəm? Gedir orada komite imam bütün məntəqələrdə qurulmalıdır.
komite İmam Süleyman'ın yağ verir, düğü verir, bilmem bazı şey mevatta gazayizat verir ki nüfuz eləsin o yoxsul insanların içinde. Ve deyirlər de peygamber. Mən onu görmüşəm Hilal Əhmər, ondan sonra komite imdad, ondan sonra İşarat-ı Əl-Huda, Əl-Huda. Ondan sonra Raizəniyə Fərhəngi, ondan sonra Hüseyniyyə tikdi. Bunların hamısı o Sipahi Qudsun və Niruyi Vəzarəti İttilat idi ki, orada fəaliyyət edirdilər. Bəli, o hədəfi var da bu hədəf. Yəni, öz başına ki, bu pulu yəni, öz başına. İstəyirəm deyəm ki, sadə adamlar deyildi, silahı adamlar deyildi. Zaten mən demədim sadə adamlar, dedim rejim. Yox, siz demədiniz, mən istədim bunu. Rejim kamilən Xumeyninin o dediğini ki, İnqilab gerek sadır ola ve başladılar bir istilah Cumhuri Azerbaycan'a inqilabı sadır eləməyə. Orada nüfuz eləməyə. Ve getdiler ve dedim seçirdiler yoxsul məntiqələri. Bilmirəm, yoxsul məntiqələrlə birlikdə o yerlerde ki, İslami fəaliyyətler Şiədir. Azerbaycan Cumhuriyyatının yaşayanların çoxu Şiədir. Bəli, təqribən 80 dərsədir faizi. Ona görə o məntəqələrdə nə edirdilər? Nüfuz edirdilər, təşkilatlar qururdular, heyətlər qururdular, sinəzənliklər başlayırdı, malla gedirdi bəzən o dəhiyi məhərrəmdə. Orada fəaliyyət edirdi və eyni zamanda Süleymanı uşaqları seçirdilər. Bax, yaşları balaca uşaqları seçirdilər ki, bunların beyinlərin yufunlar. Bunları değişik yollarla Süleymanı Huzi'ye getirirdiler. Huzi'ye, İlmiye, Qum ve Albuzu Huzi'lere. Getirip orada bunları yetiştirirdiler. Yok, hayır. Düştürmen evvel ilk defa bunları getirirdiler o kiçik şehirlere. Az cümle Mığanda özüm, ben bunu gözümle görmüşüm. 30 nefer getirmiştiler Zada, Parsaba'da. Parsaba'da. Bəli, orada İmam Cümey ilə idarə ittilat düz bizim evimiz onların qabağından gedir. Bizim yolumuz, piyada yolumuz oraya. Gedir ki, hər gün görür. Bunların həqləri yox idi millətlə danışalar. Bəli, pəncəmə də bunları aparırdılar tirəndaziyə, hərbi zat gör, təlimlər verirdilər. Yəni, əslində bilirsiniz ki, bu mesela ordugahlarda beyin yıxamaq, baş yuma, beyni yıxamaq için güzel fırsat geçer bunların eline. Eləyə bilərlər ki, bunları cəvandılar, ehsasat edirlər, məzhəbi zatların çıxardırlar və eyni zamanda bunlara vəd-i vəid verirlər. Ki, siz o memleketi idare eləyəcəksiniz, siz o memleketin başı olacaqsınız, o memleket müsəlman memleketdir, indiyənə qədər filan olub, bəhman olub, dəyişik fikirlərlə soxurdular bunların. Beyinlerin. Yani hükumet İslami kuracağız o zaman. Dəqiqən. Ve bunlar da çok tabiidir ki bir kısmı bunların demir olmaz %100'ü ama büyük bir kısmı inanmaya başlayırdı. Ki biz bu işleri eləyebilirik Azerbaycanlı olarak ve ona göre koymadılar bunlar milletine irtibat kursun ki milletten məlumat yetişmesin bunlara. Bunların məlumatları məhdud kalsın. O məhdudiyyət ki onlardan fikir alırlar, onlardan ders alırlar, onların tərəfindən toğlanırlar. Ve bu uşaqlar orada da dərəcəbəndli olurdu. Bunların bir kısmı hovzələrə göndərildi. Bir kısmı da bunların eləcə biraz öyrənəndən sonra tikrar gəldikleri yollardan yine Azərbaycana göndərildilər. Ve Azərbaycanda Süleymanı, bunlar kısa bir sürədə büyük işler gördüler. Yani büyük işler dediğim için nemayişe çıktılar. Bilirsiniz ki bunların əsasən mali de 1370'lerde zaten İran'ın iqtisadi vəziyyəti yaxşıydı. Hələ 80'lerde zaten çok yaxşı oldu birdən-birə. Neft qiyməti getdi yuxarı ve bunların imkanı zadı oldu. Fakat bir hadisə de Azərbaycanda buna paralel gedirdi. Ve o da Azərbaycanda olan Azerbaycanlıların laik düşünceleri, sekular düşünceleri.
ve laik ve seküler düşünceleri bunlara imkan vermirdi. Ve çok tabiydi, onlar da Sovyet'ten, yani Şurevi'den bir miras yetişir bunlara. Onların teşkilatı, emniyetisi kuvvetlidir. Bunlara göz açtırmırdı. Elə bunlar bazı terör işlerine başvururdular ama onlar da bunun qabağını alırdılar. Ve ama İran bu fitnesine devam edirdi, idame verirdi. Hatta İran'da yazılar çıxırdı. Yani üç tane hala indiye kimin o çok büyük şahsiyetlerden bunlar terör edildiler. Ziya Bolqaçovu siz qətən tanıyırsınız. Ziya Bolqaçov bir tane büyük akademik idi. O təklif eləmişdi parlamanda ki, Azərbaycanın tarixin yenidən yazılsın. Nə o Sovet kimi yazılmışdı. O terör oldu. Onu dedilər İran hakimiyyəti eləyib. Rafiq Tağı ki bir dənə jurnalist idi. Onu da Ayətullah Fazil Lənkərani fitva vermişdi ki, o da onu terör elədilər. Üçüncü də Fazil Mustafa ki nümayəndi məclis. Bu arada mümkün ki, bəzi işlər də görülüb ki, bunların üstü açılmayıb. Bəzi hadisələr olub ki, bəzi təbiidir. Nə o dövlət, nə bu dövlət üstünü açıb. Amma İran heç bir zaman fitnələrindən əl çəkməyib. Cənab Süleymani, Şurəvi... Bizə mən o Bakıda yaşayan zaman çox üzr istəyirəm, sizin sözünüzü kəsirəm, bağışlayın. İstəyirəm sadəcə fəqət sizin sözünüzü artıram. Çünki mən orada yaşamışam, öz gözümlə gördüyüm hadisələri istəyirəm, deyəm ki, Azərbaycan dövləti casusları tuturdular. Biz mətbuatda istəyirdik ki, məsələn, zad eləyək, açıqlayaq, onu Azərbaycan dövləti icazə vermirdi. Hətta casusları aparıb, zaddan deyirdi ki, siz bizim əlaqələrimizi arasına girməyin. Siz düşmənçilik yaratmayın. Sizin əqidiniz budur ki, İran hakimiyyəti bir dənə beqoğlu zaddır, düşmənçilik var sizdən, o düşmənçilik xahiş edilən bizim ölkəmizə gətirməyin. Bəli. Sifariş edirdiler. Yani bu kadar Azerbaycan devleti İran'ın havasını saklayırdı ve istemirdi İran'ın alakası böyle zad olsun. Tabiidir çünkü Azerbaycan birinci merhalede hala sizde ayağı üstünde dursun. Biliyorsunuz %20 torpağı Ermeniler tarafından işgal olunmuştu. Və %20 torpağı işgal olan bir məmlikətin 1 milyondan çox gökmən var idi. 1 milyondan çox bu gökçüləri bir yerdə yerləşdirilməli idi. Bunları yemağını vermək, işmağını vermək, bunları məmlikətin başqa məntiqələrində yerləşdirmək. Məskən təmin eləmək. Azərbaycanın o vaxt 8 milyon cəmiyyəti vardı, 9 milyon cəmiyyəti vardı. Cəmiyyəti də az idi. İmkanatı da az idi. Zaten sistem bir-birinə dəymişdi. Və bu sistem eləyənmirdi ki, hələ ayrı şeylə məşğul olsun. Bu arada çox gözəl bir siyasət aparırdı. Mən 3-4 dəfə sizin programında demişəm. Demişəm, o məntəqədə qanun əsası ki, Azərbaycanın vardı. Heç bir məmləkətin o qanun əsası kimi qanun əsası yoxdur. Yəni, o qanun əsası laik qanun əsasından çox-çox qabaq bir qanundur. Və orada bir dənə sözcük var. Dindar və dinsiz eyni eşit haqlara sahibdir. Yəni, o qeyd olunub orada. Xanımların kişilərinə eyni haqlara sahib olduqlarını, mədəni qanunun, gerçəkdən mədəni qanun olduğunu çox şeylər vardır ki, bunların bir qismi də istər-istəməz Sovyet sistemindən miras qalıb, elə də onu da eyni qəbul ediblər və yaşamlarına devam edirlər. Bu arada çox təbiidir ki, İran baxırdı ki, həm fərhəngi cəhətdən o tərəfə yönəlirdi ki, onları gümrah eləsin. O tərəfdən də onun yanında bu səfər ayrı hilələrə də başvurdu. Bilirsiniz ki, böyük çapda məvaddə müxəttir İrandan değişik yollardan göndərilirdi ora. Kibestan bəzi cəvanları məvaddə müxəttir ilə alud eləsinlər və bu da tonlar tutulurdu filan. Və bütün bunların yanında İranın mətbuatı da Ay Süleymani.
Mən o vaxt oxuyurdum mətbuatı bəzən. Əcaib, qəraib məqalələr yazılırdı. İndi ki Sovyetlər Birliği, indi ki Şurəvi yıxılıb, bütün o məntəqə İrana qayıtməlidir. Çünki qərarda, bu Şurəvi nə qədər bağlanmamışdı ki, bu Türkmənçay qərardadır və 1828-də bağlanır. Şurəvinin rəbdi yoxdur və iləl-əbəd də yazılıb qərar. 16 maddənin birinci maddəsi budur ki, bu qərardad iləl-əbəddir. Hala bəhər halda bəzi söhbətlər olunurdu ki, madəm Şurəvi yıxılıb, bunlar qeyitsin İrana, Dəryay-ı Xəzərin adını bilirsiniz, dəyişdirilirlər də Dəryay-ı Mazəndəran, filan hələ də deyirlər Dəryay-ı Mazəndəran, filan Bəhman. Ondan sonra məsələyə nizam-ı hüquqi Dəryay-ı Xəzər mətrəq olundu. Və yavaş-yavaş, xub, Azərbaycan da bütün şirkətlərlə, nəfti şirkətlərlə qarşılıqlar bağladı. Və bu qarşılıq bağlanan bu qarşılıqlar İranı narahat edirdi. Çünki imkan sağlayırdı ki, Azərbaycan iqtisadi cəhətdən qüvvətlənsin, güclənsin. Və bu güclü bir Azərbaycanı da İran istəmirdi. Çünki güclü bir Azərbaycan İranın besləh, hakimiyyətinə zərbə vura bilər. Əlan da zərbə vurur. Əlan da. Mənəvi olaraq, yəni Azərbaycan dövləti heç vaxt xəsmanə ondan bərxord eləməyibdir. Onlara qarşı olmayıbdır. Sadəcə bir dənə olgu kimi o birisi Azərbaycanlara ülgü olardı və bir dənə dövlət kimi qudrətli bir 10 milyon Azərbaycanlı necə bir dənə qudrətli bir dövlət belən pişrəftə bir dövlət yaradıblar. Biz niyə yaratmayaq? 40 milyonuq biz. Ay Süleymali, elə məsələ də elə gəlir o indi o nöqtəyə yetişər yox indi. Bu silah, bu zat da idame tapdı. Biraz İranda bəzi məqalələr yazırdı, amma İranda nigeran idi ki, acaba bu Azərbaycanda nələr olur? Nigeran idi, niyə qurtdalayırdı? Təbii, nigeran olduğu üçün qurtdalırdı, ay Süleyman. Nigeran olduğu üçün qurtdalırdı. Birdən Azərbaycanda müsabiqəyə musiqi başladı. Musabiqi musiqi ki, İranda ki, musiqi həramdir. Bakıda bir dəm bir dəm başladı. Ondan sonra Qəbələdə bilirsiniz ki, dünya klasikləri gitar çalmağa başladılar. Hər ildə indi orada gedirlər, iştirak edirlər Qəbələdə, yuxarı zatda. Ondan sonra Ay Süleyman, bunun yanında müsabiqələr başladı, vərzişi müsabiqələr başladı. Cəhani müsabiqələri orada oldu filan Bəhman. Voleybol oldu, futbol oldu, nə bilim, koşdu oldu filan Bəhman. Bunlar hamısı İranı tedərgin edirdi. İranı besləni narahat edirdi içində. Yəni, hani sirke tökülmüş bir şey kimi qeyliyirdi İran. Və bir də bunun yanında bir teydat bizim vərzişkallardan, yəni İranda yetişmiş vərzişkallardan Azərbaycana getdilər. Azərbaycan takımlarında, Azərbaycan timlərində o dünyanın dəyişik nöqtələrində müsabiqəyə getdilər Azərbaycan Cumhuriyyəti adı altında. Və bu da hamısında İran nə edirdi? Narahat edirdi. Nə olub dediğiniz kimi bir dəm 10 milyonluq bir məmləkət. Ki, bir dana İranın dərbağı bir ustanı qədərdir. Bu, nə olub ki, bu qədər qüvvətlənir, bu qədər güclənir. Və bunların yanında hamısından da çox mühim olan İsraillə ilişkiləridir. İsraillə ilişkiləri İranı dəlilirdi. Hey, İran zədə dedi, bax, İsraildən aldığınız köməyi biz sizə eləyə bilirdik. Amma Azərbaycan deyirdi, sizin köməyinizə bizim ehtiyacımız yoxdur. Fəqət bizə sədəmə yetişdirməyin. Yəni, bizim məmləkətimizə narkotik mal soxmayın. Bizim məmləkətimizə irticanı hədiyə verməyin. Biz nə irticanı istəyirik, nə narkotik maddələr istəyirik, nə də sizin köməyinizə ehtiyacımız var. Biz dünya şirkətlərinə irtibat qurmuşuq, nəftimiz çıxarılır, bütün dünyada nəftimiz satılır. Sizə də ehtiyacımız yoxdur, yolumuz da açıqdır. Bax, Ermənistanın məsələmiz olduğunda Gürcüstan aracılığı ilə nəftimizi Ceyhun'a qədər daşırıq. Ceyhun'dan da gedir dünya bazarlarına. Və bilirsiniz ki, bu arada da
İsrail birdenbire Azərbaycanın ən böyük xəridarı oldu nəftinin. Və bir də bilirsiniz ki, bu arada deyim sizə, İsrail də Azərbaycan Cumhuriyyəti elan istiqlal edəndən sonra göz və o birinci, ikinci məmləkətdir ki, rəsmiyyətlə Azərbaycanı rəsmiyyətlə tanıdı. Və Azərbaycan Cumhuriyyəti. Və bunlar hamısı İran narahat edirdi. Ta bu bunların mesela bu rəvəndin idaməsi, hələ mən üstündən geçirəm çox şeylərə toxunmaq istəmirəm. Bəli, fitnəni o nəməli imdadı imamda idamə verdilər. Bu deyir, ay düşdür, bax. İran-ı Şumali saytı. Bəli. Azəriha. Ondan sonra diplomasi İran. Ondan səhər televiziyası ki, məbnayı Azərbaycan ki, bina qoyuldu, başladı zadeli. İlham Əliyev diktatordu, ondan sonra nəm Heydər Əliyev şah kimi zadeliyirdi, nəm başladı bunlara qarşı danışmağa. Təbii. Aydın aşkar İran-ı Şumali, İranın ustanıdır. Heç vəxt əgər diqqət edin, yəni yüzlər dənə saytı İran başladı onlara təbliğat yaymağa. Hətta bunu adını dəyişdirdi. Adını da dəyişdirdi, deyəsən ora Azərbaycan deyir. Bir dənə Cumhuriyyə Azərbaycan tapmasız. Cumhuriyyə Baku. Cumhuriyyə Qotxandiyə Baku. Yəni özü özün cumhuri adlandırıbdır. Bu beynəlxalq səviyyədə, dünya miqyasında bu hökumətin adı yazılıbdır Azərbaycan adında. Əgər sən Azərbaycan narahatsan, adın döndərkinə, sən döndərkinə. Bu beynəlxalq səviyyədə bir dənə ölkə kimi səbt olunubdur orada. Ay Süleyman, hələ mən buna bir dənə izafə bir şey də deyim ki, bəzi roşənfik nəmə, bəzi onlar ki, özlərin roşənfik görsədirlər. Onlar da Azərbaycan Cumhuriyyəti deyəndə qaşınırlar. Onlar da deyirlər ki, Cumhuriyyə cəli Azərbaycan. Bəli, yəni, cəli, bəli. Tam doğru. Bir cəli Azərbaycan. Yəni bu cəli dövlətdir. Necə bu beynəlxalq səviyyədən mi rəsmiyyətə tanınan bir ölkəni necə cəli deyə bilərsən? Bəli. Ona görə bu göstərir ki, İranın İsrailə ev eləm bunların həssasiyyəti yoxdur, Azərbaycana vardı. Bəli, bəli. Bəli, heç yerə. Bu Azərbaycan dəstaviz qərar veriblər. Bunları bəlgə tutublar əllərində İsraili. Və illə İsraildən özləri yaduzdadır ki, zatda müharibədə bunlar zat aldılar, silah aldılar. Bəli, amma bir-iki şeyə də diqqət edək ki, deyərlər, hani, haqqı bəzən də haqqlara vermək lazım. Birinci müharibədə, Azərbaycanla Ermənistan müharibəsində, xop, Cumhuriyyə Azərbaycan, Cumhuriyyə İslami İran, Azərbaycanda nüfuz eləmək üçün bəzi nizami köməklər elədi. Yox, nizami kömək eləmədi. Mən orada ay düşdüm. Biz sərfində oluruq, biz mığanda oluruq da, siz bilirsiniz. Bunlar istəyirdilər, o zatı, o elçi vəyiki yıxıldı, zat oldu, suqut elədi hakimiyyəti. Gəldilər Heydər Əliyev. Rəhmətli ki, hökumətə alanda əlinə. Əlinə alandan sonra bunlar bir dənə heyət göndərdilər. Ağayı Novi Əqdəm hindi sərdaran sipahdandır. Mən yaxşı bunları tanıyıram. Yəni, bizim yerimizdir də. Hədən Novi Əqdəm özüdür. Novi Əqdəm bizim Parsabatda müəllim olubdur biri. Bəli. Onun böyük qardaşı zad idi, Sərdar Sifat. Cümbüş-i Müsəlmanan-ı Mübarizin hətta dəftərin Ərdəbildə bina eləmişdi. Yəni, yarı komünist, yarı müsəlman idi. Sonra qardaşı apardı, bunu nümayəndə elədi. Bu ağay həqiqətçü, ağay zad, indi o həqiqətçü nümayəndə oldu. Bunlar bir dənə heyət idilər, getdilər ora. Bunlar yavaşcalı o Fərmandihani zaddan, Ərtəş nəzatdan bunlar diyaloga girdilər ki, gəlin sizə pul verək,
Ondan sonra siz zat eləyin, istəyirdilər Lobnan kimi, o Hizbullah kimi bir dənə ordu yaradalar orada. Bəli. Heydər Əliyev çox tiz bir adam idi. Heydər Əliyev rəhmətli siyasətçi idi, Hizbi Komünistin ikinci adamı idi, Andropovun mavini idi. Bəli, bəli. Bu yəni onlar uşaq idilər, dünənki uşaq idilər ki, KGB-nin başında gedən bir adam olubdu Heydər Əliyev. Onu bilməsə də gərək özünü öldürəydi, xodkoş eləyirdi. Valla Heydər Əliyev dünyanın ən birinci zadı sayılan, nə mənə de, hətta sazman CIA-dən qabaq idi Şurəvi zamanı KGB-nin. O mütəvəccəh olandan sonra demişdi, siz bəndi bəsatınızı yığın, dəyin özsə. Dəyin özsə, bunlar hətta cibhənin xətt-i müqəddəminə getmişdilər. Bəli. Hətta ermənilər iştibahi, Cənab Sərhəng Rizayı ki, bizim dostumuzdur, millətçi bir insandı, o indi Avropaya zad olub da, pənahəndə olub. Pənahəndə olub, bəli. Hə, elə İranda da olanda mənlə əlaqəsi var idi onun. O zaman elə millətçi bir dostumuz idi. Deyir ki, rəhmətli Heydər Əliyev dedi, dəyin özünüzə. Biz məcbur olduq, çıxaq oradan. Çıxaq və düşmənçilik deyir elə buradan başlandı. Bəli, bəli, dəyirəm. Zaten Əli Heydər Əliyevsin hərəkəti bəlli oldu ki, artıq İran orada atın, oyun edəməyəcək. Yəni, artıq İran bunlar başladılar düşmənçilik. Əlbəttə Heydər Əliyev rəhmətlik siyasət mədarı idi də. Bunlarla elə bu cür oynayırdı da, gizlin paz oynayan kimi, elə bunları əlində saxlayırdı. Amma İlham Əliyev də bir zaman bunlarla müdarə elədi. Müdarə eləyəndən sonra indi də ələnən başladılar o 44 günlük müharibədən sonra. Çat. Yəni, hər iş görürdü hörmətli İlham Əliyev cənabları. Ört bastır edirdi. Deyirdi ki, işiz olmasın. Ay Süleymanı, bilirsiniz ki, bəzi hərəkətləri bir şey eləmək olmaz. Çünki zirzəmini hərəkətlər su üstünə çıxana qədər gerək onlarla müdarə edəsən. Bunlar o hərəkət, dediğiniz o hərəkətdən sonra fəaliyyətləri zirzəmini oldu. İranın Azərbaycanda yine o fitnelerine devam edildiler. Fitnelerini değişik biçimlerde qabağa apardılar. Yani o ama zirzəmini artık qabaqçı kimi yukarıda oynamadılar. Aşağıda oynamaya başladılar. Dedim elə ondan sonradır ki büyük həcmdə Məvad Müxəttir filan Bəhman Azərbaycana ne olur müntəqil olur. Hatta söhbət buydu ki Azərbaycanla İran bu tərəfi, Mərzum bu tərəfinə geçənlər neçə kilometr bedunə viza girə bilərlər. Yəni 40 kilometr, 40 kilometr. Biz elə həmin ondan biz özümüz istifadə eləyirdik. Yəni məsəl bu qədər yaxınlaşma. Mən İrandan çıxanda rəsmi pasportum yox idi ki. Mən rəsmi pasport vermirdilər. Elə o sərhəd zadından keçidindən mən keçdim. Sədaqətlə Azərbaycan Cumhuriyyəti xub İrana qarşı dediğiniz kimi bir mülayimət, bir iltifat və eyni zamanda da istəyir ki, mesela, rabitəni yaxşı saxlasın, rabitəni yaxşı tutsun, yaxşı qabağa aparsın. Amma İran bu tərəfdən fitnə elədiklərini biz hər yöndən görürdük. Bir, İranın mətbuatı fitnə yaradırdı. Ayır, indi Muhsen Rızayı var ha, o tabına saytı onun saytı. Onun saytında ne çirkin şeyler Azərbaycan hakkında yazırdılar. Dedim o musiqi müsabıqası ondan sonra neler yazdılar. Neler yazdılar ki Bakı ne olub filan. Bəhman bir sürü yani hakka hakikat olmayan bir sürü yalan malan bir sürü şeyler yazdılar. Neyse o hadise de belə geçti. Ve nihayet geldi 1300 diye mesela 80. yıllarda ki yine iktisadi vaziyet yaxşı oldu. Siz onu işaret ediyorsunuz. Sipahi Quds yaranmıştı. Sipahi Quds vazifesi
İran'ın eşiğine yöneldi Sipahi Quds. Sipahi Quds bu sefer... Elbette onun sabıqası da var idi. Yadınızda olsa Muhammed Muntəziri əvvəlin... onlar əvvəl Sipahın içində, Sipahın Cibril Azadi Bəxş adına işləyirdilər. Sonra o həftə tirdə yadınızda olsa, zatda Muhammed Muntəziri, Ayətullah Muntəzirinin oğlu orada zad oldu. Muhammed Ringo adında. Muhammed Ringo dizdi. Dizdi, qəşəng yadınızdadır. O terör oldu. Orada behişti cinlən öldü. 73 şühədanın eşinə 160 nəfəri gətdilər 73 şühəda elədilər. Dedilər ki, Kərbəla qədər biz də şəhid burada vermişik. Kərbəlayı zatı Cumhuriyyə İslamı qoydular. Ondan sonra bu sonra da Muntəzirinin o zadı Haşimi oldu. Yeznəsinin qardaşı, Kürəkəninin qardaşı ki onu da edam elədilər. Edam elədilər. Mehdi Haşimi. Ay sağ ol. O zadı axı nədir? O Məkfarlin hadisəsini onlar ifşa elədilər. Bəli. Tehrancı mövzusu. İrancı. Bu Sipahi Quds düzeninden sonra Cumhur İslami o imparatorluğu Şii'ye ki deyir ya Hilal-i Şii'ye o Hilal-i Şii'ye yaratmak zadında evvel Hizbullah-ı Lübnan'da Cumhur-i Emel'i təbdil elədi Hizbullah'a. Cumhur-i Emel təbdil oldu Hizbullah'a. Bilirsiniz ki, İran sərmayəsiyle. Elbette İmam Musa Sədr onu bonyan quzarlığı vermişti. Bəli, İmam Musa Sədr onu bonyan İmam Qayyim. Bəli. Sonra yavaş yavaş nüfus edildiler bunlar. Irak 2003'ten sonra Irak meselesi ortaya çıktı. Saddam Hüseyin'in yıkılmasıyla Irak Dəhşi Şəbini düzelttiler. Sonra bilirsiniz ki, bir hadiseler oldu Suriye'de. Suriye'de dihalet. Ve aynı zamanda Yemen'de dihalet, hatta Afganistan'ın Fatimiyyun, Pakistan'da Zeynebiyyun. Bəli, bunlar hamısı ya. Aha, bu sefer Azerbaycan'da çırağı xamuş deyirlər. Çırağı xamuş ilə hareket edirlər. Çırağları söndürdüler yavaş yedir. Hareket edirlər Hüseyniyyunu yaratmak için. Ama hedef eyniydi. Hüseyniyyunu yaratmak ve eyni orada dediğiniz gibi Fatimiyyun, Zeynebiyyun filan Behman orada da. Ve hatta bir teyidat bu Hüseyiniyyun'dan da. İmam Hüseyin'i sahneyip zada Bakı'ya gönderdiler imam. Onlar da bazılarını getirdi. Bormani, Mudafani, Harem gönderdi hara Suriye'ye. Bir teyidat da onlar Suriye'de öldüler. Ama şeyde el çekmedi Azerbaycan'da. Azerbaycan'da elə yine istediğini eliydi ama dedim de çırağı xamuş aşağıda yer altından hareket edirdi. Ya dostu olsa Gəncədə bir dana terör o icra hakimini vurdular ha. Bəli, terör çok sinir edildiler. Onun sabahısı bu Qasım Süleymani zırbazırla qol boyun əks tutdu. Həmin terör. Bəli. Hatta dediğiniz o Rafiq bilirsiniz ki, həm pezeşk, həm təqiyyət, bu həm düktür idi, həm eyni zamanda jurnalist idi, jurnalist idi və onun Ayetullah Lənkəranının fətvası ilə öldürüldü. Hətta Lənkəranının oğlu dedi ki, mən babamın fətvasını qəbul edirəm. Yəni bu fətva icra olunmalı idi. Ay Lənkərani, nə qulağı eşidirdi, nə də gözü görürdü. Axı bu nədir fitva yaza bilər bu adam? Ay Süleymanı, bu fitvaların... Yalandan yox, onun oğlu ondan suistifadə edirdi. Mən Oğuz Elmiyyədən yaxşı xəbərim vardı. Ay Süleymanı... Mən qohumlarımdan üçün orada olurdu, mənim daimcadım orada olurdu, Oğuz Elmiyyədən. Bəli. O elbette bu sonra Ağay Şəriət Mədarının bu tərəfdarıydı. Sonra Ağay Şəriət Mədarı ki getdi kənara, bu da tay Məmnuul Mənbər oldu, getmədi. Heç yana getmirdi. Mollalıq eləmirdi. Elə sadəcə evində otururdu. El tayfa elə onu keçindirirdi. Bəli. Diqqət.
Yəni o biri də Ağay Şəriət Mədarının adamları eləcə aparırdı. Məşədə Zada gedəndə axı gedirlər quma, qumda ona pul para verirdilər, o yaşayırdı. Yaşayırdı. Hay, mollalıq eləmirdi yazıq. Ta ölən günə kimi mənbərə gedənmədi. Heç qoymadılar gitsin. Axı bunların onun eli tayfası çox idi. Bizim tayfamız bir böyük, bir bəydili tayfası vardı. O çox böyük bir tayfadı. Onlar hamısı ondan himayət edirdi və ona təqlid edirdilər. Bəli. Ona görə vücuhat-ı şərilərin aparırdılar, verirdilər ona. O da biraz tələbələri zatları var idi. Tələbələrə zada verirdi, evində gəlirdi, dərs zat deyirdi o tələbələrə. O biraz da pıl zat verirdi onlara. Ay Süleymanım, bir şey işarə elədiniz. Mənim əlimdə sənəd yoxdur. Amma bu çox danışılıb ki, 1367-də o fətvanı hükmünü verdi ki, o qətliam eləyin zindandakı mücahidləri və solları filanı, bəhmanı. Bir nəfər iddia, Bazarqan iddia edirdi ki, bu Xumeyninin xətti deyil. Yox, Ay Bazarqan yox. Ayətullah Muntəziri dedi ki, mən bu kişinin xəttini tanıyıram, bu bunun xətti deyil. Sonra da və hətta qarşınaslar da zad elədi, təyid elədilər ki, bu onun xəttidir. Bu üçün əli əsirdir bunun. Bunun xətti zad deyildir. Bunu mən yaxşı bilirəm. Çün o hadisələri mən içində idim. O zaman bizə o zindana gəl-get dövrümüz idi də. Bizi yaxalayırdılar, gündə aparırdılar. Ayətullah Muntəziri rəhmətlik dedi ki, bu onun xətti deyil. Mən ustadımdır, mən bilirəm, bu bunun xəttidir. Hətta bu təzəlikdə bunun oğlu neçə il bundan qabaq, bunun paydəsizin zadını da çıxartdılar. O qətliamı ki, vermişdi, dedi ki, bu qətliamı Ayətullah Xumeyni dərhalı ixtiyar verməyibdir. Bu ziri zad idi, nə mənədir, bir huş olmuşdu, huşunu itirmişdi. Bu zat dəsqa altında idi. Bu nə cür o fitvanı verə bilərdi? Hətta söhbət ki, Seyid Əhməd yazıb bu ya. Seyid Əhmədin dəsisəsi idi. Seyid Əhmədin dəsisəsi. Elə bir yazı deyilə Seyid Əhmədin öz yazısıymış. Bəli, dedilər ki, bu xət Seyid Əhmədin xəttidir. Ondan sonra imza da Seyid Əhmədin imzasıdır. Yəni, mənzur, bu belə şeylərdə bilirsiniz ki, bu fitnələr olar. Bunlar əncam verərlər. İndi bilmirəm, Ay Müntəzir istedi Ay Xumeynini necət versin və ya necət versin. Yox, Ay Müntəzir özün də bilirsən, bir sadəluh, belə bir az zat nə, sidaqəti var idi. Görmürsən o zatda faili soğutusu çıxdı, nə deyir? Deyir ki, tarixdə bizi cinayətkar adlandıracaq. Bizi demədi, siz gözü cinayətkarlarınızı var. Siz necə millətin məhkum olubdur, dadqaha hökmü veribdir, siz ona hökm edam sadır edirsiniz. Bəli. Danışdırmamış zat. Onlar da de, yalvarırdılar ki, bir 100 nəfər, 200 nəfər qoycuna edam edin. Bunlar da... Mən deyirəm, edam eləməyin, siz deyirsiniz, hələ 200 nəfərə siz icazə verin. Bəli. Və bir içərdə elə, onun da kötəyən yedi, onun da... qoymadılar, bərkənar elədirlər rəhbərlikdə. Bəli, bu hadisədə siyasətdə Ay Süleymanı olar, olub, yenə də olacaq. Də hər hal, İran... Mən fikirləşmirəm ki, bir hakimiyyəti ola innən belə dünyanın bu zamanında belə bir cinayətkar, İranın faşist, belə... La məzhəb, la din, Allahsız, heç nə inancı olmayan bir insan o fitvanı verməz. Bəli. Yəni, həqiqətən ay düşdür. Mən o zindanı görmüşəm. İnanın, mən düşünürəm ki, nə bunlar Allaha etiqadları var, nə Qurana etiqadları var, nə məzhəbi. Deyirdi, zat nə mənədir? Çox üzr istəyirəm, deyirdi, zindanı, mən bunu gözümlə gördüm, ay düşdür. Bu hansı ərzişayı insanın sığandı.
Çox üzr istəyirəm, bağışlayın, bizim tamaşaçılarımızdan da üzr istəyirəm. Deyir, tərəf deyir, pox yemişəm, qaşığı verib aparıb tuvaletə deyirlər. Bu hansı əxlaqi çərçivələrə sığar? Bax, insaniyyət, Quran yoxdur, Peyğəmbər yoxdur, Allah yoxdur, heç nə yoxdur. Amma insan xoy, biz insan xoğaya düşdük. Bunu nə, hara sığışdırırsan, hara yazırsan, hara? Bir Allaha eytiqadı olan, bir Qurana eytiqadı olan, Peyğəmbərə eytiqadı olan. Peyğəmbər harada deyibdir bu sözü? Bu işləri görür. Bu işləri görür. Mədəni terör olan gecəsi ay düşdür. İnanın o vicdanımə and olsun. Bilin mən o ənbiyan demirəm. İnsanların nə cür o... Sənin iddiamın nə mənədir deyir? Soruşura. Sənin iddiamın nə mənədir? Deyir ki, mən kommunistim. Durur, durur, durur. Keçdir orada. Biz də bilmirdik ki, nə hadisə baş veribdir. Deyim, mədəni terör olubdur. Bunun açıqısı var, eynəki vardır. Geç. Bu da bu dərs özəl oxuyandır. Nə mənədir? Sən nə işləyirsən? Deyir, tələbiyəm, danışçıyam. O? Danışçısan? Dur, gəl ora, gəl, dur orada. Hər kimi, bu, məsələn, biraz tərəfi tipli-mipli görürdülər. Sən də gəbirə görək. Bu, məsələn, biraz zad eləyir, tərəfin zaddı, məsələn, şalvarı cırıqdır. Bu da təbəqəyi karikərdir. Təbəqəyi bir karikərdir. Ciddi ki, doğrudur, ki, doğrudur. Mücahid boru bərgərdi yoxdur. Sən ki, yəni, o gecəsi inanın sübdən axşama qədər bunlar güllələrin səsi gəldi. Biz dedik ki, zindana həmlə olmadır. Mən bir dənə o qırmızı, o təzə çıxmışdı, o çiyini zir pirahəm var idi, köynəci, can köynəyi. Ondan geymişdim, mənə dedi, durayaq. Mənə burdan bir şillə vurdu. Mən yıxıldım yerə. Ondan sonra bir dənə molla var idi, Ağayi Şəriət Mədarının tərəfdarlarından idi. Rəhmətli ki, ada Ağayi Xətibi idi. Bu xətibi durdu, buna bir dənə şillə. Bu paslara. Dedi, köpüyü oğlu, uşağı niyə vırırsan? Ondan sonra. İnan bunu çəkdilər. O kişi Allah rəhmət eləsin, mənim canımı nəcat verdi. Mən də aparacaq. Təbii, mən yaddan çıxdım. 10-12 dənə paslar töküldü bu insanın üstündə. Bu yazığı o qədər vurdular. Tay, bu 2 gün qaldı o zatın o zindanın qabağında. Bu hərəkət eləyə bilmirdi bu yazıq. Əbdüsamadilər. Əbdüsamı dedir, əbdüsamı. Ədalət İslami. Mərhəmət İslami. Tərəhim İslami. Mən gözümlə gördüküm hadisələrdə aid üçün. Bunu mən yalandan zat rəvayət eləmirəm. Yüzlər dənə zindanı bunu gördüm. Bunlar hamısı yazılmalıdır. Ayı Süleymaniyə. Bunların hamısı yazılmalı və sənəd olaraq saxlanmalı bunlar. Bunlar sənəd olmalıdır. Çünki dadxast bir gün verilirsə, bir gün bir silah məsələ gerçəkdən xalq məhkəmələri qurulursa, bunlar dadistaniyə lazımdır. Ki, nələr görmüşsünüz, nələr olub, bunların hamısını siz... Hiç bazen Təbriz zindanından heç xatirə yazan yoxdur. Mənə Sevil də tosiyə eləyir, deyir ki, sən xatirələri yaz, deyirəm, hələ ömrümdən bir az qalır. Qoy üçünə bu qocalığa saxlayam bunu. Özümü cavan hiss edirəm. Siz yazın, ay Süleymanı. Bunların hamısını yazın, heç birində bilirsiniz ki, xatirat heç bir zaman itməməli. Bunlar yazılmalı və dedim, gələcəkdə xalq məhkəmələri... Bunlar bu cür şərəfsiz bir hakimiyyətdir. Bəli. Təbiidir ki, bu bütün oyunların oynayıb, hala biz keçək ki, əsas mozumuza çox həssas noxuduya gəlmişdir. Ayrıca, yox, təbiidir, istər-istəməz,
bu fetvalar, Ayi Lenkeran'ın fetvası, diğerlerinin fetvası, bütün o İran'da öldürülen Ruhşen Fekirler, Ayi Muhtari falan, bunlar hamısı fetva üzerine öldürülür. O imamı dedim ben hiç kesi öz başını, hatta Halhali dedim ben bile hiç kesi öz başımı öldürmemişim. Hamısını Ayi Hümeyni kabul edip, ondan sonra Ayi Hoşbakti kimdi falan, hamısı Ayetullah'tı. O bazı ölümleri de onlar fetvaların veripler. Hoşbak da cehenneme gitti de zırva zırva. Allah lanet eylesin. Beheral. Yani Azerbaycan'da da bunlar o hamuş çırağıyla söndürülmüş ışığıyla yer altında oyun oynamaya başladılar. Ve Azerbaycan dirkeldi. Azerbaycan yavaş yavaş özüne gelmeye başladı. Hem İsrail ile irtibatını geliştirdi. Hem bu arada Türkiye ile intibatını çok geliştirdi. Ve aynı zamanda dünya siyasetlerinde de rol oynamaya başladı. Ve yavaş yavaş özünü İran'a... Çok güzel bir planlanmış siyaset yapardı. Planlanmış bir siyaset kabuğu yapardı. Ve dünya üniversitelerinde Azerbaycanlılar okumaya başladılar. Bazı öz üniversitelerin danışkanlarını zaten geliştirdi. Ve aynı zamanda bir irtibat kuruldu. Ay düşmüşsün. 8 dakika vaktimiz kalır. Ben bilmiyorum ki bu gün kurtarabilir. Çünkü bu ehemmiyet. Ben çok geçtim. Elbette ikinci serisinde danışarım. Problem. Yok bu tezlikte kurtarılacak bir problem değil. Program değil. Bu idamesi var. Ve her hal. Ama kulasasını yetiştik. Bu dikey. Az tamaşatçılarımız. İkinci serisinde. Size... İran'da mesela ölümler başladı. İran'da kimler öldürüldü? Atomla, nüveyle işleyen bazı danışmanlar, alimler, ilim adamları terör olunmaya başladı. Hatta ve... Rafsanzani'ni bedeninde dediler ki, zaten ne menedi, nüve silahı zadında doğrultu. Bunların kıyafanları öldürüldüler, maşinlerin altına bir şeyler koydurdular. Bir neçe nefer de tuttular ve müstəqim bazı siyasetçiler Azerbaycan Cumhuriyeti'ni məsul gösterdi. Dediler ki, Azerbaycan Cumhuriyeti'nden faydalanıp bu mesela terör hareketini İsrail yönlendirip İran'a tərəf. Yani İsrail bunu icra ediyor. Dostlarımızın birini ki yazık et, fəqr fəlakətdən yaşayır Bakıda, onu yazıb ki ki bu orada məmurani Musa'da bu zad edeyim, organize edeyim. Elbette bir şey de dikkatli çekeyim, çünkü tabiidir ki irtibatı var. İsrail'in Azerbaycan Cumhuriyeti'yle çok bilhassa irtibatdadılar, alışveriş içerisindedirler. Azerbaycan İsrail'in... Hakikaten ben Azerbaycan Cumhuriyeti'ni istemiyorum, təbrik edeyim. Azerbaycan Cumhuriyeti bu Qarabağ müharibəsinə qədər, aslında o qədər həssas idi İran məsələsinə, heç kimə icazə vermirdi. Hətta yerdə Abramov var idi. Allah rahmet eylesin, o Encümeni Dostiye Azerbaycan parlamanından İsrail'in parlamanının reisi Encümeni Dostisiydi. Yahudiydi. Kocak kişiydi, öldü. Deyirdi ki, Ali, bize icazə vermiyorlar, burada fəaliyyət edək. Yani Azerbaycan özümə deydi, Yevda Abramov. Azerbaycan'ın biliyorsunuz gibi neçi yerinde Yahudi kentleri var. Yani Yahudiler Azerbaycanlılarla çoktan da birlikte yaşayırlar. Onlardan da herhangi bir şey görmeyipler. Ve bu onların çok büyük teşkilatları var. Hatta Sovet zamanından. Ben dostluklarda idame tapıp ve bu arada Azerbaycan yine İran'ı kızdırmamak için yine İran'a beslah şey bahane vermemek için İsrail'in Bakıda səfirliği vardı, ama Azerbaycan Cumhuriyeti Tel Aviv'de səfirlik açmırdı. Açmırdı, illerce açmırdı. Fakat biraz da hatta alış təxfifsat verirdi nəf satışında İsrail'e. Ama İsrail de Azerbaycan'a mesela köməkli alırdı.
Bilirsən, Silah bəzi satımı da silah, eləyirdim. hatta tək silah satma deyil, bəzi karxanələrin, əsləhə karxanələrinin Pəhpatları o zaten bəli, düzdür. İran'da şeydə, Azərbaycan'da Besta Toğlu deyirdi və Azərbaycan için İsrail bir imkanıdır. Ki onun tekniğinden faydalanır, onun siyasetinden faydalanır ve bir de Azərbaycan Cumhuriyeti her bütün dünya beynəlxalq hareketlerinde, beynəlxalq mekanlarında İsrail Azərbaycandan himayet edirdi. Ve bu da çok tabiidir ki İran'ı beter kızdırırdı. Çünkü İran elə kurulduğu günden itibaren İran İslam Cumhuriyeti İsrail'e karşı bir siyaset kabuğu yapar. Ta gelir yetişir Süleymani bu ahırda da harekete ilk 44 günlük muharebe. 44 günlük muharebe ne olduysa belli değil ama vakıya kıdı ki yine Azerbaycan muharebeni başlamadı. Bak biliyorsunuz ki o Tovuz kendinde evvel Ermeniler tankinen top Düştü. attılar Tovuz kendine. Ve muharebe Tovuz kendinden başladı. Ve ne yaxşı ki başladı. Çünkü 44 gün içerisinde Azerbaycan hem hüviyetini kazandı, hem de bu arada mesela muharebede piruz oldu. Çok şey itirdiği Bu kazandı. 9 yıllık torpağının çok büyük bir kısmını bilahare geri aldı. Ama ondan kabak ile bu muharebe zadında esnasında İran yine harekete başladı. İran harekete geçti. Ay Zarif durdu kaça kaça önce gitti Baçı'ya. Baçı'dan Moskova, Moskova'dan İravan'a, İravan'dan geldi İstanbul'a. Ve tehdit almadılar. Hatta o bir tane terhinen gelmişti. Ki muharebe o mesela durdurulsun. İran'ın mesela inisiyatifiyle, İran'ın zadıyla, bernamesiyle ne olsun ne olsun. Ama bellidir ki Azerbaycan ona hoş karşılamadı. Zaten hiç ehemmiyet de vermedi. Hatta Moskova da yaxşı karşılamadı. Çok tabiydi. Azerbaycan istemediğini İstanbul, Ankara hiç istemez. Yerevan belki kabul edildi ama Beherat bunlar kabul edemedikleri için Ay Zarif İran'a döndü ve çok mayus döndü ve dedi ki zaten onlar hiç ehemmiyet vermediler İran'ın ikdamına, İran'ın hareketine, İran'ın mesela inisiyatifine ki İran böyle bir şey dersin, böyle bir tarih var. Neyse dava 44 günden sonra sonuçlandı ama dava sonuçlarından sonra İran'da qeynəmələr başladı. Yani nece qeynəmələr başladı? Bir, nece oldu ki Azerbaycan piruz oldu? Bu piruz oldu biliyorsunuz şimdi köməklər edirdi İran. İran hala da Azerbaycan'da köməklər edir. Ermenilere. Ermənilere həmişə köməklər edir. İndi de edir. Onlara suxt verir, onlara mesela gaz Yanacak verir, verir, gaz verir, bir ondan şeyler sonra verir, benzin verir. erzak verir ki mesela Ermenistan'ı elinde tutuyor. Çok... Yemeğin, erzakların hamısı İran'dan gelir. Bəli, bəli, bunlar, yani bunlar gösterir ki İran, bu vaqiyyə Tıbçıya Süleymani, bilaxara İran eski bir dövlət. İndi gerçi Cumhur İslamı qurulub, Ay düşün, bir dakika sen İslam belirleyeyim. kanunları ile İslam kanunları ile istilen memleketi idare edersinler. Ben vakıya tabii ki bilhassa indiki bu devlet de bir arşive sahipti. Bir arşiv ki hiç olmasa ne bileyim 1501 yılda kurulup yani 500 yılından kabak Sefevi devlet tarafından kurulup ve bir geçmişe sahipti. İran devleti değil bile bile geçme. Onların teşkilatı var, onların emniyeti teşkilatı var. Onların emniyeti teşkilatı da caliptir. Sabahki eləcə de bu İsrail'le köməkləşib qurub veya sabahki CIA Muhtemelen. köməkləşib qurub. Onların da kuvvetli bir teşkilatı var ve onlar da iş değiller. Ama buna rağmen bu 44 günden sonra hiç çok şey değişip ve İran niye bu kadar hesaplaşıp? Şimdi bu son oynanan oyunlar bu 44 gün muharebeden sonraki oyunlardı. Eğer Mustafa, yanılırsınız, bunu bir bu ayrı da bernamede
Bu 44 Yani gün muharebeden ikinci sonraki programda muharebeden sonra ne baş verir, ne savaş hadiseler sırasında. olur? Qətən bunu izleyenlerimize, hürmetli tamaşaçılarımıza çatdıracağıq. Çok sağ olun, ayı Thank düşdür. you Teşekkür so edirəm sizden. Bağışlayın ki, bizim verili saatımız burada bitdi və məcburuq da Teşekkür programı ederim. sona çatdıraq. Əziz hörmətli izleyenler, çox sağ olun ki, bizi izlədiniz. İkinci verilişimizə də baxmağızı rica edirik. Sağ olun, şad yaşayın, Allah'a emanet.